Rusiyanın Volqoqrad vilayətinin ərazisində Ukrayna puası vurulub. İTV-nin Rusiya bürosu xəbər verir ki, bu barədə vilayət qubernatoru Andrey Boçarov məlumat verib. Onun sözlərinə görə Rusiya silahlı qüvvələri tərəfindən Volqoqrad vilayəti ərazisində pua ələ keçirilib və zərərsizləşdirilib. Tələfat olmayıb, mülki və hərbi obyektlərə ziyan dəyməyib. Dron hücumunun vilayət ərazisində yerləşən hərbi hissəni hədəf aldığı bildirilib.